Kürdüstanda azərbaycanlıların kompakt yaşadığı Marnaul şəhərində polislə azərbaycanlı sürücü arasında münaqişə yaşanıb. Polis iddia edir ki, azərbaycanlı sürücü yol hərəkət qaydasını kobud şəkildə pozub. Buna görə onu saxlamaq istəyib. Azərbaycanlı sürücü isə buna etiraz əlaməti olaraq polisə tabi olmamağa cəhd edib. Nəticədə polis azərbaycanlı sürücünü maşını 30-daraq bölməyə aparıb. İdi, dəqiqəci bilir. Ты мне какой штраф? Какой? Что там тебе человек позволяет? Что человеком позволяет, что это надо писать? Ты нормально ведешь? Ты свой закон нормально не нарушаешь. Понял, кто надо? Куда раз измени, на меня? Руку бери. Руку бери, видео. А что, где ты, как шеи для меня? Ты не имеешь права. За что? За что? Убери руку, сказал. И сказал, убери. Не имеешь права. Не имеешь права, сказал. Вот хари ромит, еще не вода. А, зубцеда, гадзе. Ты за что мне? Руку убери. А, зубцеда, гадзе. Руку убери. А, зубцеда. Руку убери, сказал. Руку убери. А, у сени ганум вот это. Hacı bir cədək, hacı, bir cədək, şey... Ana cədək, cədək, hacı. Avuz səni bir... Yəbəl, yəbəl, əsqəzəni bir... Hacı, hay, bir cədək, ana bir dək, hay, cədək. Hacı, bir cədək, cədək. Ruku bir cədək. Hacı, hay, bir cədək, hay, qoy, get, da nə problem yox, da, açarım, avir, hay. Руку не ловай, иди, иди. Берди, дадайте. Ай, ай, хат, шеи не лама, ок. Руку ломай, иди. Руку ломай. Калер, я, кет, проблем ёфту. Polis tam. Ne? Ne? Ne yok mu? Yok. O diye sen aşırı. Geçmeyiz. Elbis tam. Tabii ya gidin. Ara peri kaçak evi Muhammed çıktı. Yok ya. Muhammed çıktı bu arada. Daha sen sonra şey söyledin mi? Da kavdu. Daha da kavdu. Kıyamı ver kavdu. Daha da kavdu. Sonra şey da kavdu. Ay ye. Muhammed çıktı. Şurada normal olarak da aile var. Patrolü kartı. Ayır kavdu. Bu bir daha ucaki kilometre. Qasa qəbi momis. Bir dəni tüm şey idi, bana rəq edin. Evdə tüm deyil, ha? Ha? Qəli qavuşur, ha, maçdan. Qəli qavuşur. Ayər saris, marreulis, patrulma. Ayam tavroba, sunda... Çek bu çaydan çek. Ne var? Maşın sağlığı. Ağır. Eylemiş ha. Ne istedim? Değil bir saat bundan kalma. Sen de burada fırlayıfsan. Şeyini ver lan, faktı ver. Deyər yoxdur deyə bizim canım. Deyər çağır gəlsin, subut eləsin. Deyər subut eləmirəm. Nə də subut eləmirəm, nə təsir, kimsə onu mən qolmuşum. Bir başa buna qalıb tövbətləyəm, yəkələm. 112-yə zəng eləmişəm, uşaq gələrlər. Buramışsa polis ilə tövbətləyəm. Bak, qazat eləm deyəm, nə görəm qazat eləm. Bak, yox da qazat yox, işin yox, abladır. Yox, oğlum, ya yox da, abladır.